Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Cəlilabadda piyada ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Qafqaz Info xəbər verir ki, hadisə Cəlilabad-Buravar yolunun Abşabad kəndi ərazisindən keçən hissəsində baş verib. Belə ki, rayonun Təklə kənd sakini Mahmudov Elvin Telman oğlu idarə etdiyi VAZ 2107 markalı avtomobillə yolu keçmək istəyən müğənnə az yaşlı Nəzərov Nihad Ramil oğlunu vurub. Yaralı Cəlilabad diagnostika mərkəzinə çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, sürücü Elvin Telman oğlu müğənnədir. O saxlanılıb.